2 il öncə qətlə yetirilmiş M1444 ləqəbi ilə tanınan Emin Səfərovun anası Məlahət Səfərova və vəkili Mübariz Nəsibov kanalımıza müsahibə verərək prosesin gedişatından narazı olduqlarını bildiriblər. Vəkilin sözlərinə görə məsələ ilə bağlı hal şahidləri və lazımi ifadələr olmasına baxmayaraq Emin Səfərovun cinayətində iştirak edən şəxslər azadlıqdadır. Anası isə hadisə baş verərkən yaxınlıqda olan müşahidə kameralarının görüntülərinin onlara təqdim edilmədiyini və cinayətdə istifadə edilmiş iki bıçaqdan birinin gizlədildiyini deyir. Təfərrüatlar video reportajda. Mənim oğlum Səfərov Əminin anasıdır. Sizə fəryad eləyirəm. Mənim bu yaxında oğlumun ağırlarda cinayət işi başa çatdı. Ancaq qatilmə bəraət verilib çölə çıxarıldı. Mən artıq dərəcədə gözəl prezidentimiz İlham Əliyevdən, Mehriban xanımdan, baş prokurorluqdan, Kamran Əliyevdən, bax, mənim qatilim çöldə gəlsin. Onlardan ana kimi özümə fəryad istəyirəm. Yalvarıram sizə. Ağırlarda mənim oğlumun işinə yaxşı baxmadılar. Bu adam mənim oğlumu öldürə-öldürə buna bəraət verildi. Bütün sirrlər də gizilib, hamısı bağlı qaldı. Bütün sirrlərin də hamısını bağlı saxladılar. Mən bu artıq dərəcədə gözəl prokurorumuz Kamran Əliyev, ana kimi sizdən fəryad istəyirəm. Baxın bu insana, bax bu qatildir, bunu necə çölə bıraxıb azarlıqda gəzə bilər? Mən hələ bu türmədə olu-olu öz canıma yer tapırdım qoymağa. İndi azarlıqda gündə mənə bir dənə nota yollayır. Gündə hamısın böylərin adını çəkir, mənə onunla hədəliyir. Mən belə təqdirlərə dözə bilmirəm oğul. İstəmirəm onun belə azarlıqda olmağı. Əsas mənim balamı bu öldürdü. Atası öldürdü, qardaşı öldürdü. Ancaq günahı başqasının boynuna attılar. Ey gözəl mənim prezidentim İlham Əliyev. Mən ana kimi sizdən fəryad istəyirəm. 2 il 7 aydı sizə yalvarıram mən. Ey Mehriban xanım. Ey mənim gözəl prezidentim Mehriban xanım. Siz də bir anasınız. Sizdən mən özümə fəryad istəyirəm. Kömək istəyirəm. Mənim balamın qətili 2019-cu ildə olub. Ən ilin ən qəddərcəsinə faciəli ölümü olub. 78 bıçağı bir adam bir adama ömür boyu vura bilməz. Demək mənim oğlum robot dövmüş, kukla dövmüş, cansız əşya dövmüş. Ancaq ona bıçaq zərbələri indirilmişlər. Mən istəyirəm ki, mənim qatillərim təzədən tutulsun. Mən istəyirəm mənim qatillərim 5 ailə və bulardı. Bax, bu oğlandı. Bu vaxtı ilə Emini öldürməmişdən də əvvəl 2 adam öldürüb demək, bu tutulmayıb. Mən indi görürəm, bunlar həqiqətdir. Həqiqətdir ki, Emini öldürəndən də sonra Emindən də qabaq bu 2 nəfəri öldürüb, ancaq tutulmayıb. Görürəm, bunun bütün sirrlərin hükümət hamısını üstübastır edir pulla. Bu özü də son günlər mənə böyük adamlarla, deputatlarla, məmurlarla məni hədəliyir. Mənim yoldaşım yox, artıq uşağım yox, heç kəsim yox. Mən ancaq öz dövlətimə, öz xanımıma, öz cənab İlham Əliyevə güvənirəm, Kamran Əliyevə güvənirəm. Mən istəyirəm ki, mənim oğlumun istintaq işi düz aparılsın, yalan baxılmasın, təzədən baxılsın. Onda buna bəraət verib hakim çağırdımsa əgər, onda atası tutulsun, qardaşı tutulsun. Kim öldürür mənim oğlumu? O tutulsun. Niyə görə bunlara bəraət verilim? Niyə görə? Mən balamın qatilini istəyirəm. Qatili gətirin. Nə qədər sizlər var. Hamısını onları üstübastır eləyiblər. Heç biri açılmayıb oğlum. Mənim sözüm bura qədər. Başağır Cinayətlər Kollegiyasının məhkəmə kollegiyası hökm çıxardarkən hesab edirəm ki, həm cinayət prosedur məcəlləsinin, həm cinayət hüququnun normalarını çox şəkildə pozublar. Hadisə yerində, cinayət yerində olmuş məsələləri biz tədqiq edərkən, iş materiallarını oxuyarkən, hökm oxuyarkən bu qənaətə gəlirəm ki, tamamilə başdan sovdu işlər eləyirlər. Günahı ancaq bir adamın üstünə yıxmaqla, güya bu hadisəni ancaq bir adam törətməklə bu məsələyə, cinayət məsələsinə xitam vermək istəyirlər. Hesab edirəm ki, bunun arxasında yuxarı səviyyədə, aşağı səviyyədə kimi durmasından asılı olmayaraq bu məsələni açıq qan fışqıran faktları öt basdırılmaq elə belə başa gəlməyib. Nə qədər olmasa elə cinayətkarların özlərinin verdiyi ifadələri mən təhlil eləmişəm. Sən Əli Yusufovun, Zar Yusufovun, Zamin Yusufovun, Həsən Tağıyevin verdiyi ifadələr bir-birindən ziddiyyət təşkil edir. Tamamilə yerində araşdırılmır. Sadəcə olaraq bunların eyni yerdə olmasını, bunların
telefonların da anten dairəsini müəyyən edilərkən hadisə baş verən zaman cinayət hadisə baş verən eyni yerdə olması sübut olunur. Yəni bunlar uzaqda olmuyorlar, bir yerdə olublar. Hadisədən sonra Əli dadı aparılarkən, xəstəxanaya aparılarkən Zarın ondan getməsini də anten dadı ilə xətti ilə müəyyən etmək olur ki, o orada olmayıb, heç xəstəxanaya getməyib. Onun belə deyək ki, paltarlarının aradan çıxarılması, hadisə baş verən o, yəni olan paltarların aradan çıxarılması, onun evində olan görüntülərin alınmaması və başqa məsələlər qabaqcadan bu işə ötbası edilməsinə yönəldilmiş halları da dedi. Burada çox şahid ifadələri var ki, hadisə yerində bunların hamısının olmasını təsdiq edir. Həmin adamların heç biri məhkəmədə dindirilmir və bu adamların dindirilməsinə də məhkəmə demək olar ki, istəmir, yəni başdan sorğu eləyir. Bu dindirilən adamların heç birinə bu adamlar sual da vermirlər. Sualları yəni məhkəmə kollegiyası ilə başdan sorğu işlərlə baş vermiş hadisələrə nöqtə qoymaq istəyir. Amma mən hesab edirəm ki, buna nöqtə qoymaq mümkün olmayacaq. Çünki adama 78 bıçaq vurulub. Bu 78 bıçaq ya bir adam həm sağ əlindən işləməklə vurulub. Ən azı ekspert sübut eləyir ki, iş yerində 2 bıçaq olub. Yəni ən azı 2 bıçaqla zərbələr vurulub. Məlahət xanım özünün ifadəsində deyir ki, mən vəkilimin iştirakı ilə 2 bıçağı da istintaqat dad eləmiyəm, təqdim eləmişəm. Və həmin bıçaqları da təsvir eləyir. Həmin bıçaqları belə deyək ki, Həsən Tağıyev əvvəlki ifadələrində həmin bıçağı, Məlahət xanım təsvir edib bıçağı olduğu kimi təsvir eləyir. Yəni bıçaqlar da üstünə düşür. Deyilən məsələlər. Orada çoxlu şahid ifadələri ilə Həsən Tağıyevin ayın 12-sində, ayın 13-ündə, 14-ündə, 18-ində və sonra verdiyi ifadələr tamamilə üst-üstə düşür. Həmin şahid ifadələri nəyi deyibsə, Həsən Tağıyev ifadəsində onu deyib, cinayət hadisəsinin özünün yox, Zaur Yusufovun törətməsini birbaşa boynuna alıb və Zaur Tağıyev, Zaur Yusufovun dediyindən sonra onun ayağına bir bıçaq vurması, bir də bir iki bıçağı onun qarına vurmasını deyir. Yerdə qalan bıçaqlar bunun tərəfindən vurulmamasını ən azı 5 dəfə ifadəsində təsdiq eləyir. Məhkəmənin gəldiyi qənaət bundan ibarətdir ki, güya ki, bundan ifadə alınarkən vəkil yanında olmuyor. Amma məhkəmə sonrakı məsələləri niyə araşdırmır? Bu, hansısa üzləşmədə bunun öz vəkili yanında olub, hadisə yerinə baxış çəkilərkən öz vəkili yanında olub. Vəkil bunu da deyir. Deyəsən, Mürvət Yusifovdur vəkil. Mürvət Yusifovdur izinəsinə təsdiq eləyir ki, bu hadisə yerinə baxış çəkilərkən Zahar Tağıyev özü bunu təsdiq eləyir. Deməli, heç bir zorakılıq olmayıb. Başqa bir tərəfdən bu zorakılıq hadisəlisi olubsa, nə üçün onu zorakılığa məruz qoyan müstəntiqlər məhkəmə tərəfindən aydınlaşdırılıb qaçıqsız qərardadla onun haqqında xüsusi bir qərar çıxarılmır. Və hətta ki, hadisə yerindən bunlar gedərkən nə üçün 102-yə məlumat verməyiblər? Hadisə, ağır cinayət hadisəsini niyə xəbər verməyiblər? Niyə öz adamlarını hadisə yerindən, belə evindən başqa yerə köçürüblər? Niyə tutaq ki, hadisə baş verənə qədər verilmiş ifadələrdə bunlar baş vermiş səbəbi tamamilə dəyişdirməyə çalışıblar? Həsən Tağıyev deyir ki, mən 2 gündür bunları görmürəm, bunlar da deyir ki, mən Həsən Tağıyev 2 gündür görmürəm. Birinci ifadələrində deyirlər. Sonraki ifadələrində görürlər ki, üst-üstə düşmür. Yenə fikirləri dəyişirlər. Mən hesab edirəm ki, bunları koordinasiya eləyən içəridə kimsə olubdur ki, bunlar hər dəfə ifadəsini dəyişdikcə bir-birinə uyğunlaşdırsınlar. Və məhkəmə bu qərara gələrkən həm deməli məhkəmədə verilmiş ifadələrdən, həm də özlərinə səhv edilən istintaqa verilmiş materiallardan istifadə edib əsas məsələlərdən yan keçib. Ən azı Yusifovun Zaurun Həsənə göndərdiyi mesaj var ayın 3-ündə. Orada tamamilə açıq şəkildə deyir ki, hələlik öldürməyək bunu, 1-2 gündə gözləyək. Və hətta ki, evinin qardaşının bunlara göndərdiyi mesajlarda hadisənin başlanmasına haradasa bir 10-15 dəqiqə qalmış mesaj göndərir ki, mən evinlə danışmışam, belə şeylər olmayacaq. Halbuki olan onunla danışa-danışa artıq, deməli, cinayət hadisəsini işləyib, hazırlayıb, başa çatdırırlarmış. Elçinlə də yalandan danışırlarmış. Elçinin sonrakı zəngçilərdən də bura cavab verimlər. Hadisə yerində əgər Zaur iştirak eləməmişsə, Zaurun telefonu niyə itməlidir? Zaurun telefonu itib. Tutaq ki, niyə itməlidir? Bax, bu hadisə yerində iştirak eləməmişəm, hadisə yerində olmamışam, başqa bir səbəb də olmuyor. Onda bunun telefonu niyə itməlidir? Hadisə yerində iştirak eləməmişəm, bunun paltarı niyə itməlidir? Nə səbəb var? Nədən endişəyə düşüb ki, həm paltarlarını, o əynində olan paltarı da məhkəməyə təqdim eləmir, həm video görüntüləri məhkəməyə təqdim eləmir, həm də başqa şeylər. Ona görə bu şeylərin çoxlu, mən belə deyək ki, başqa kanallara da verdiyimdə çox tərəfli məsələlərini araşdırmışam. Hesab edirəm ki, Bakı Apellyasiya Məhkəməsinə bu işə baxılarsan, hakimlər dediklərimizin hamısını nəzərə alacaqlar və inanıram ki, ədalətli bir qərar çıxacaq, cinayətkar cəzası qalmayacaq. Çünki cinayətkar cəzası qalanda bayaq həmişə dediyim kimi dövlətin əsas sarsılır. İstəmirəmizin dövlətimizin əsas sarsılır. Əllərim müstəndiqə, Nazim İmanova özüm vermişəm o bıçaqları. O iki dənə bıçaqları mən vermişəm müstəndiqə.
O bıçakları gelsinler bura. Sağının kapısı videoyla dolu idi. Sakin Həsənovun kapısı videoyla dolu idi. Hamısı Nazim İmanov gizlində baxdı, hamısı gizlətdilər o videonu. Mən o videoları istəyirəm. Mən onları istəyirəm. Emini yadınızda saxlayın, bütün dünya bilir. Emini kim tanıyır? Hamı bilir Emin özünə görə hörmətli bir uşaq olub. Hamı bilir ki, Emini bunlar alladıb, aparıb, öldürüb. Hamı bilir ki, Emini bu zavur narkoboran, faiz verən, uşaqlıqdan gözün açıb görüb atası Əli, faiz məşhur bir adam, faiz verən olub. Bu narko baran olub. Hamı bilir Emini bu öldürüb. Hamı bilir Eminin ölümün başkasının boynuna atıblar. Bu olmaz. Mən məmurlardan xahiş eləyirəm. Apellyasiyadan hakimlərdən xahiş eləyirəm. Prokuror iddiamçısından xahiş eləyirəm. Ana kimi fəryad eləyirəm. Bu sirri gizli yalandan gizli saxlamasınlar. Onlar da bir valideyindilər mən kimi. Bir gün belə eləməsən Allahlarından qorxsunlar. Allahdan elə belə qorxmasınlar. O dünyaya ağ kəfəndən başqa heç nə aparmırlar. O qampulun almasınlar. Bir dənə Emindən qampulu almasınlar. Yalvarıram. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.